Ağdam Sənaye Parkının ümumi sahəsi 190 hektardır. Burada quruculuq işleri mərhələli şəkildə həyata keçirilir. Prioritet fəaliyyət istiqamətləri kimi tikinti materiallarının istehsalı, kənd təsərrüfatı məhsullarının qablaşdırılması, meyvə-tərəvəz konservləri, ət və süd məhsulları, yem, gübrə istehsalı və emalı məhsulları, soyuducu kameralar və s. obyektlere üstünlük veriləcək. Sənaye zonasının salınacağı 190 hektarlıq ərazidən artıq 74 hektarı mina və partlamamış hərbi sursatlardan təmizlənib. Həmin 74 hektarın içərisində sənaye parkı üçün mobil şəhərcik yaradılıb, istifadəyə tam hazırdır. Bundan əlavə burada fəaliyyət göstərəcək rezidentlərdən ikisi üçün isə yeni müəssisələrin artıq təməli qoyulub. Sənaye parkında subartizan quyusu qazılıb, əraziyə 10 kilovoltluq elektrik xətti çəkilib və 630 kilovoltluq transformator məntiqəsi quraşdırılıb. Parkın işıqlandırılmasında günəş enerjisindən istifadə olunur. Sənaye məsələsində fəaliyyət göstərmək istəyən investorların sayı da kifayət qədərdir. Hal-hazırda İqtisadi Zonaların İnkişafı Agentliyində ondan çox layihə baxılmadadır. Müxtəlif mərhələlərdə və yeni müraciətlər də daxil olmaqdadır. 2023-ün sonu 2024-cü ilin ilk rübündə xalça istehsalı müəssisəsinin fəaliyyətə başlaması nəzərdə tutulur. Digər Smart Point məhdud məsuliyyəti cəmiyyətinin isə ilkin mərhələdə istehsala başlaması 12 aydan sonra nəzərdə tutulmuşdur. Əhalinin məşğulluq səviyyəsinin artırılması, xüsusilə kənd təsərrüfatının inkişafında böyük əhəmiyyət kəsb edən layihələrdən biri də aqroparklardır. Artıq 44 aqropark fəaliyyətə başlamış, 7-sində isə layihələndirmə və tikinti quraşdırma işləri aparılır. Ümumi ərazi 239 min hektar olan aqroparkların ümumi layihə dəyəri 2,3 milyard manat təşkil edir ki, bugünə dək fəaliyyətə başlayan və tikinti işləri aparan aqroparklar tərəfindən 1,3 milyard manat özəl investisiya qoyuluşu olmuşdur. Aqroparklarda 2021-ci ildə daimi iş yerlərinin sayı 4100-dən çox, mövsüm işlərə cəlb olunanlar isə 5500-dən fərdən çox olmuşdur. Ağcabədi Taxıl Aqropark da dövlət dəstəyi ilə yaradılan məsələrdəndir. Ümumi sahəsi 3000 hektar olan aqroparkın əkin sahəsi isə 1368 hektardır. Aqroparkın emal sahəsi gündəlik gücü 150 ton olan yem zavodundan və 100 tonluq yem paketləmə xəttindən ibarətdir. Ərazidə 26 min kubmetr həcmində taxıl və 12 min kubmetrlik silos anbarları da yaradılıb. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Sabir Bilalov, ASTV Xəbər.